Yeni peyvənd və müalicə üsulları ilə bağlı yaxşı xəbərlər eşidirik. Hazırda tədqiqatlar davam edir. 50-yə yaxın peyvənd üzərində araşdırmalar aparılır. Bunu Ümumdünya Səhiyyə Təşkilatının COVID-19 üzrə sözcüsü Margaret Harris Real TV-yə müsahibəsində deyib. O, qeyd edib ki, əvvəllər istifadə olunan bir peyvənd var. Bu peyvənd lisenziyaldır. Onun müəyyən insanları qoruduğu ehtimal olunur. Söhbət BCG kimi tanıdığımız vaksindən gedir. Lakin bu peyvəndin üzərində araşdırma hələ başa çatmayıb. Ona görə onun müsbət təsir edib etməyəcəyindən hələlik əmin deyilik. 50 yeni peyvənd üzərində də iş gedir. Təəssüf ki, həmin peyvəndlər uzun müddət ərzində sınaqdan keçirilməlidir. İnsan üzərində tətbiq etməzdən əvvəl onların təhlükəsizliyindən əmin olmalıyıq. Bu testlər azı 12 ay çəkəcək. Müalicə üsulları üzərində də böyük araşdırmalar aparılır. Müsbət təsirləri olduğu ehtimal edilən 4-5 üsul sınaqdan keçirilib. 46-dan çox ölkə Ümumdünya Səhiyyə Təşkilatının koordinasiya ilə tədqiqatlara qoşulub. Buna həmrəylik sınaqları deyirik. Müxtəlif ölkələrdə aparılan sınaqların hansının daha yaxşı olduğu tətbiq edilir. Bu barədə məlumat əldə etdikdə bütün dünyaya xəbər verəcəyik. Lakin indiki halda ən vacib məsələ xəstəliyə yoluxmamaqdır. Margaretta Harris Avstraliyada heyvanlar üzərində aparılan tədqiqatlardan da danışıb. O bildirib ki, heyvanlar üzərində tətbiq uğurla nəticələnib. Növbəti mərhələ isə onun insan üzərində aparılmasıdır. İnsanlar üzərində apardıqdan sonra bu barədə danışmaq olar. Pandemiyanın qarşıdakı 2 həftə ərzində pik həddə çatması məsələsinə gəlincə isə Margaretta Harris bildirib ki, Ümumdünya Səhiyyə Təşkilatı bunu deməyir. Məsələ burasındadır ki, müxtəlif ölkələr yoluxmanın sürətini azaltmağa nail olublar. Çin və Koreyadan yaxşı xəbərlər gəlir. Koreyada Çin kimi yoluxma hallarının qarşısını sürətlə aldı. Bütün bunları ehtimal edirik. Avropada isə bunun daha geniş əraziyə yayıldığını görürük. Lakin İtaliyadan və İspaniyadan yaxşı xəbərlər də gəlir. Bunlarda yeni yoluxma hallarının sayı azalır. Amerikada isə epidemiya hələ ki genişlənmə mərhələsindədir. Ona görə də biz epidemiya ilə bağlı vəziyyətin 2 həftədən sonra başa çatacağını deyə bilmərik.